them terroristicznym. Varşava şəhərində Azərbaycan icmasının məşhur Plak Zamkovo meydanından başlayan sülh yürüyüşü keçirilib. Polşa Azərbaycanlıları Şurası və Polşa Azərbaycanlıları Koordinasiya Şurasının birgə təşkilatçılığı ilə baş tutan aksiya Azərbaycanın beynəlxalq hüquq normalarına uyğun şəkildə Qarabağda sülh naminə atdığı addımların, Qarabağ münaqişəsinin başlandığı gündən indiyə dək nümayiş etdirdiyi sülhpərvər mövqeyini paylayaq və dünya ictimaiyyətinin diqqətinə çatdırmaq məqsədi ilə gerçəkləşdirilib. Azərbaycanın dövlət himninin səsləndirilməsi ilə başlayan aksiya zamanı polyak və ingilis dillərində müxtəlif şüarlar səsləndirilib, plakatlar, bannerlər nümayiş etdirilib. Sigizmund sütunu abidəsinin önündə çıxış edən Polşa-Azərbaycanlıları Koordinasiya Şurasının üzvləri və digər soydaşlarımız Ermənistanın 30 ilə yaxın müddətdə Azərbaycana qarşı törətdiyi qəsbkarlıq, təcavüz, etnik təmizləmə, soyqırmalar siyasətini, vandallıq aktlarını, 2-ci Qarabağ müharibəsindən sonra Ermənistan tərəfindən ölkəmizin işğaldan azad edilmiş ərazilərində hərbi təxribatları və mina terrorunu davam etdirdiyini faktlarla Varşava sakinlərinin diqqətinə çatdırıblar. Sülhsevər və multikultural Azərbaycan dövlətinin Qarabağdakı erməni əhalisinə qarşı heç bir etnik təmizləmə aparmadığı, bütün digər etnik azlıqlar kimi ermənilərə də Azərbaycan vətəndaşlığını qəbul etməyi, bərabər hüquqlu vətəndaşlar kimi sülh, barış və rifah içində birgə yaşamaq təklif etdiyi xüsusilə vurgulanıb. Yürüyüş iştirakçıları beynəlxalq ictimaiyyətdən və təşkilatlardan Azərbaycana qarşı qərəzli mövqədən əl çəkməyə, ölkəmizin ərazi bütövlüyünə hörmətlə yanaşmağı tələb ediblər. Varşavanın Foksal küçəsində başa çatan yürüyüşün təhlükəsizliyi Polşa polisi tərəfindən yüksək səviyyədə təmin edilib. Yürüyüşlə maraqlanan paytaxt sakinlərinə Azərbaycan həqiqətlərini əks etdirən broşürlər paylanılıb.